hele de hansı siteyinə çatmamısan? Avropa, dünya, olimpiya medallarına. Instagramda haqqında yazılmış ən gülməli şər. Bir de görürsün yazılırlar ki, sənət olunab keçərəm, mən də bilmirəm, belə şeylər. Nankin yoxsa Utrecht? Nankin. İlk maaşın? 50 man. Toyota Corolla yoxsa Camry? Camry. Ən sevdiyin emoji? Böyle olur, güc işarəsi. Sənə tez-tez verilən ən sevmədiyin sual? Nə qədər maaş alırsan, belə bu tipli suallar. Ən yaxşı bacardığın ikinci qabiliyyət hansıdır? Video oyundan oynamaq. Medallarını saymısan? Yox, çoxdur. Instagramda tez-tez sevgi etiraf edirlər? Yox, etmiyiblər. Nəyə görə məhz atletika? Heç bilmirəm, o uşaq idim, apardılar, qoydu valideynlərim, mən də belə davam elədim. Bildiyin lətifə? Lətifələr yadımda qalmır. Ən çox işlətdiyin söz? Ayda. Bu musiqinin səslənməsi nəyin başlanmasının xəbərini verir? Futbol. Az sayda like gəldiyinə görə postu pozmusan? Yox, çoxdan pozmusan. Olub elə çoxdan, amma indi yox. Hündür boylu olmaq ən çox harada mane yaradır? Yəqin alçaq qaplar olan. İkinci ən sevdiyin idman növü? Futbol. Son baxdığın film? Stiklo. Şişə. Üç təkanla tullanma haqqında bilinən səhv? Hamı fikirləşir ki, belə asandı. Heç nədən bilir ki, boş-boş tullanım çıxıb gedir. Amma oradan əziyyət çoxdur. Yəni, məşqlərimiz çox əziyyətlidir. Tokyo 2020-dən gözləntin nədir? Əlbəttə ki, qızıl medal. Bürcün nədir? Hərədir. Hansı sualın verilmədiyi üçün sevindin? Belə sual olmadı, hamısı xoşdur. Üç stəkanla... Üç stəkan... Nərdəki rəksin?